Özünüzü təqdim edin. Mən polkovnik leytenant Alışov Bəhriz Ağabeyoğlu, Azərbaycan Silahlı Qüvvələrində 28 il qüsursuz xidmət etmiş, Vətən müharibəsi iştirakçısı, Aprel döyüşləri iştirakçısı, Silahlı Qüvvələr veteranı, müharibə veteranı. Mənim şikayətim Binəqədi rayon icra başçısı, mavini, xüsusən mavini, yəni çünki icra başçısı evin yiyəsidir, o onsuz da olmalıdır. Xüsusən birinci mavini Hacıbaba Babayev, Dövlət Şəhərsalma və Arxitektur İdarəsinin bunlar da əvvəllər mənə köməklik göstərəcəkdi. Yenə də mən dünənləri, keçən həftənin 5-ci günü, bu həftənin 5-ci gününə qədər mən bunlarla təmasda oldum. Həmin baş planı, bunların öz saytında olan baş planı götürdüm, təqdim elədim. Dedilər ki, sənə köməklik göstərəcəm, amma çox əfsuslar olsun ki, şəhərsalma da bu məsələyə dırnaqarası yanaşdı. Bütün qanunların üstündən keçdi. Mən bunun izahatını verəcəm canlı yayımda. Həmən o baş planı mən sizlər üçün təqdim edəcəm. Baş planda göstərilənlər mənə heç birisi aid deyil. Mən bunu xalqıma sübut eləyəcəm. Və Fövqəladə Hallar Naziri. Mən Fövqəladə Hallar Nazirinə hələ ki bugün toxunmuram. Amma mən söz verirəm gələn həftəyə qədər Fövqəladə Hallar Naziri Tural Məlikov, hakim Tural Məlikova göndərdiyi məktubu cavab verməlidir ki, nəyə görə o məktubu göndərir? Fövqəladə Hallar Nazirliyinin mənim evimin söküntüsü ilə ümumiyyətlə aidiyyəti olmamalıdır. Heç bir aidiyyəti olmalıdır. Mən Fövqəladə Hallar Nazirliyinin tikintiyə nəzarət şöbəsinin vəzifə borclarını baxdım, bir gözəl keçirtdim. Onların ümumiyyətlə ixtiyarı yoxdur mənim torpağıma yaxın gəlib söküntüdə iştirak etsin. Çünki mənim torpağım Konstitusiyanın 29-cu və 13-cü maddəsi ilə qorunur. Mənim mülkiyyətim qorunur. Mən oranı sizin dediyiniz dildə, Binəqədi İcra Hakimiyyəti və Dövlət Şəhərsalma, sizin dediyiniz dildə deyirəm. Əgər mən orada qanunsuz bir tikili aparsam belə, sizin ixtiyarınız yoxdur onu sökəsiz. Məhkəmə qərarı olmadan mənim mülkiyyətimə toxuna bilmərsiniz və siz tikintini saxlaya bilərdiniz. Necə ki, indi deyirsiniz ki, koordinatlar sizin torpağa uyğun deyil. Siz niyə görə yalandan cəmaata ifadə verirsiniz, üzr istəyirəm ifadəmə görə. Niyə yalan danışırsınız siz? Siz deyirsiniz ki, mənim qupcam, torpağımın koordinatları düzgün deyil, düşür turizm zonasına. Necə ola bilər ki, Dövlət Kadastr Reyestr Xidməti mənə çıxarış verir və dəfələrlə də gəlib koordinatlarını PEK-dən ölçüb çıxardıblar koordinatlarını. Necə olur məndə düz olur, onlarda düz olur, sizinki amma düz göstərmir koordinatlar. Bu necə ola bilər? Demək ki, siz yenə də göz görə-görə yalana əl atırsınız. Belə bir şeylərdən mənə olmaz. Siz bunu mənə, üzr istəyirəm, yeridə bilmərsiniz. Heç bir mənada yeridə bilmərsiniz. Və mən ölənə qədər şəhid olsam da bu mənim haqq davamdır. Heç kim məni bu haqq davamdan döndərə bilməz. Bunu da xüsusilə vurğulayıram. Bir nümayəndə, bax, sizin Şəhərsalmanın hüquq idarəsi, ondan sonra Binəqədi rayon icra hakimiyyətinin hüquq idarəsinin çıxsın da hüquqşünasları çıxsın, izahat versin xalqa. 3 həftə, 4 həftədir, 1 ayda niyə vermirsiniz izahat? Deyin ki, Alışov Bəhriz yalan danışır. Çünki sizin izahat verməyə hüququ çatmır. Hüququnuz olsa da qanunlarla görürsünüz ki, mən hər şeyi xalqa çatdırıram. Ona görə siz gəlib açıqlama verə bilmirsiniz. Nə qədər müddətdir ki, bu problemi yaşayırsınız? 2 ildir. 2 il ildir. ərzində Binəqədi rayon icra hakimiyyəti sizə heç bir köməklik göstərməyib bu məsələdə. Qətiyyən, əslində daha bu Səbəb nə göstərir ki? səbəb deyir ki, orada turizm zonası ola bilər, Bakı şəhərinin baş planına uyğun Sənəddə olur. niyə qeyd olunmayıb? Mən də onu dedim ki, əgər elədirsə, mənim də niyə kupçam dəyişilməlidir də, verilməlidir turizm. Və yaxud baş nazir qərar verəndə mütləq vətəndaşın maraqları, vətəndaşın xeyrinə, vətəndaşın orada əmlakı var. Mütləq qərar çıxmalı idi ki, onlar düşdük Bakının baş planına, ay vətəndaş, gələ çıxarışımı dəyiş. Niyə bu olunmadı? Və mən baş plana 230 neçə səhifədir bir-bir oxudum. Baş planda ümumiyyətlə yazılıb ki, Coradilin, mənim torpağım Coradildədir. Ümumiyyətlə 238 səhifədə Coradil, həmin o baş planda 2 dəfə adı çəkdi. Biri 65-ci səhifədə, biri də 143-cü səhifədə. O da necə? Birində yazılıb ki, Coradil qovşaqdır, ikincisində yazılıb ki, Coradil yaşayış məntəqələri inkişaf eləməlidir. Qardaş, bunlar hardan çıxartdı bunu? Yəni mənə aidiyyəti yoxdur. Hər kəsi alladır. Bax siz də sorğu göndərsiniz. Necə 2040-cı ildə baş plana əsasən baş planı mən xırdalayıram. Cəmaəti aldatmayın. Siz
o sadə vətəndaşı aldadarsınız. Çünki 243 səhifəni oxumaz, amma mən oxuyaram. Mən bir zabitəm, mən dərsimi çox yaxşı çalışıram. Nədən danışıramsa onu mən ətraflı araşdırmadan boşa söz danışmaram. Əksini də bu günə qədər siz gəlib isbat eləyə bilməmisiniz. Əsas bu problemlərdə günahkar kimi görürsünüz. Günahkar mən görürəm. Birinci, Bakı şəhəri Binəqədi rayon icra hakimiyyətinin birinci mavini Hacı Baba Babayev. Çünki o birinci mənlə belə görüşdü. Dedi ki, məhkəməyə, dedim, niyə qoymursunuz? Dedi, baş plan var. Dedim, bəs məhkəmə ilə. Dedi, bəli, məhkəməni udun. Məhkəməni udandan sonra qutardı. Siz işinizi görərsiniz. Mən verdim sənədləri məhkəməyə. Məhkəmə, hakim Nəriman Abiyev çox gözəl bir qərar verdi. Niyə görə gözəl? Mən onu deyim. Mən hakimin qərarını müzakirə eləmirəm. Sadəcə niyə? Çünki Nəriman müəllim bütün qurumlara məktub göndərdi. Dövlət şəhər salmaya da göndərdi. Ondan sonra Dövlət Katastr Reyestr xidmətinə də dənizdən 306 metrə mənim torpağım yerləşir. Baş planda da göstərilib ki, dənizdən 170 metrə qədər ümumi istirahət zonasıdır. Yəni ondan bəri deyil. Orada da mənə aidiyyəti yoxdur. Amma hakim birinci məhkəməni mən udandan sonra apellyasiya verdilər. Binəqədi rayonu götürdü, mənə apellyasiya verdi. Əslində verməməlidir. Bir zabitdir. Niyə verirsən ki? Demirdiniz ki, hə, baş plan filan. Verdiniz, sənin haqqındır. Siz onu apellyasiya verəndən sonra mən getdim, hündürlüyü 2 metrəni keçməməklə hasar çəkdim. Siz yaxşı qanunu sevirsinizsə, hasarı sökmək nə deməkdir? Hasarı çəkməyə mənim kupçam varsa, mən icazə almamalıyam. Siz amma qanun pozanlıq elədiniz, hasarımı vurub dağıtdınız. Ondan sonra mən nə elədim? Götürdüm, hasarımı da bərpa elədim, birinci mərtəbəni də düzəltdim. Hətta darvaza da qoydum ora ki, da bir mərtəbə. Hətta mənim böyrümdə tikili tikir. Mən soruşdum, Elxan müəllim, yanımdakı niyə tikib? Günbəgün çəkilişini aparmışam. O qonşu niyə tikib? Deyir, bilirsiniz nə var Bəhruz? Biz onu 2 mərtəbə tikəcəkdik. Biz onu 1 mərtəbəyə saxladıq. Deyirəm, Allahu və qurbanım, sən mənim hasarımı sökmüsən. Sən mənim hasarımı sökmüsən, ona deyirsən ki, mən də elə 1 mərtəbə tikmişdim də, dəyməzdin də. Və yaxud söküntü üçün mənim xəbərim olmalıydı. Mən imza atmalıydım. Mən özüm sökməliydim hər qanunsuzdur. Öncədən məlumatlandırılmalıydı. Əlbəttə ki, eləməlidir. Bunlar qətiyyən, mən heç Bakıda olmamışam. Mən taktiki təlimdə olanda söküblər. Mənim söküntüm heç vaxt mən Bakıda olduğum zaman olmayıb. Hər zaman Bakıdan kənarda olmuşam. Onlar da görüblər, bilirlər. İndi orada Elçin deyilən bir şəxs var. Orada ərazidə gəzir. Mən bilmirəm o kimdir. Kimdir o? Bilmirəm, deyirlər bələdiyyənin nümayəndəsidir. Bələdiyyənin mənim torpağa nə dəxli var? Mən onu prokurorluğa verdim, araşdırın. Mətin deyilən bir şəxs var. Şəkilləri məndə var. Qardaş, prokuror bunu çıxardıb ortaya qoymur. Siz nə istəyirsiniz də? Yəni bir zabitdən nə istəyirsiniz də? Mənə bunu deyin. Siz məni yormaq istəyirsinizsə, siz bunu bacarmayacaqsınız. Bir Azərbaycan ordusunun zabitini yormaq üçün siz bacarmarsınız. Biz 30 il səbirlə gözlədik və düşməndən azad elədik öz torpaqlarımızı. Siz indi buradan bura deyirsiniz ki, mən sizdən yorulacam. Öz torpağımda, öz vətənimdə, öz ölkəmdə. Siz mənə bunu yora bilmərsiniz heç bir zaman. Siz Qarabağ döyüşlərində qəhrəmancasına döyüşdünüz, Qarabağ veteranısınız. O boyda torpaqlarımızı düşmən işğalından azad etdiniz. Sizə bir balaca torpağı çoxmu görürlər? Mən elə düşünürəm ki, çox görürlər və çox adam, mən şərhlərin hamısını oxuyuram. Bütün şərhləri, çünki mən millətimə qurbanlığım, dövlətimə. Mənim millətim gözəldir, xalqım gözəldir. Hər kəs münasibət bilir və siz bilirsiniz ki, hərbiçilər həssas bir nöqtədir Azərbaycanın, vətəndaş. Həssas nöqtəsidir. Siz niyə buna bu həssas nöqtə ilə oynayırsınız? Necə Rayət bəy dedi ki, siz ilişməyə adam mı tapmadınız hərbiçiyə? Yaxınlaşırsınız, hərbiçiyə ilişirsiniz. Bu nə deməkdir? Mən qanun qarşısında boynum qıldan incədir. Amma gəlin mənə qanunu göstərin. Mən də rahat oturum. Mənim səhvimi deyil. Mən rahat oturum, qardaş. Mən heç kəsdən artıq deyiləm. Bəli, dövlət başçısı bizə xüsusi imtiyazlar verib. Sağ olsun. Biz dövləti qoruyan şəxsləri, dövlət başçısının əskərləri, zabiti, döyüşçüsü. Bir dövlət başçısının zabitinə şər atmaq, böhtan atmaq, haqqını tapdalaya bilməzsiniz siz. Elə dövlətin özü mənəm. Siz dövlətin, hakimiyyətin, nə bilim, necə deyirlər, məmurlarısınız siz. Siz məmurlar bizləri incidə bilmərsiniz. Sizin haqqınız yoxdur bizi incidəsiz. Qanundan kənara çıxıramsa, qardaş, çıx. Mənə denən ki, Alışov, sən
çox danışırsan, sən çox bütün qurumları ittiham eləyirsən, şəhərsalmanı ittiham eləyirsən, Binəqədi icra başçısının, icra hakimiyyətini ittiham eləyirsən. Nə deməkdir bu? Get çıxın gəlin mənə cavab verin də. Səhvim varsa məni çağırın. Heç ictimaiyyətə verməyin. Məni çağırın, mənə izah eləyin. Mən indi həmin o baş planı açıqlayacağam. Bütün Azərbaycan bilsin ki, baş planın mənə aidiyyəti yoxdur. Siz yalandan bir söz olaraq baş planı atırsınız ortalığa. Sağ olun.